Belarusda Rusiya hərbi texnikasının böyük kervanı görüntülənib. Kervan Minskdən Moskva istiqamətində hərəkət edib. Bu barədə Matolko layihəsi Twitter'da məlumat yayıb. Qeyd olunur ki, səhər saat 7:00 radələrində Belarusun Borisov şəhəri ərazisində 100-dən çox Rusiya hərbi texnikasının olduğu kervan müşahidə edilib. Borisovun yaxınlığında Minskdən Moskva istiqamətində hərəkət edən 100 ədəd V işarəli hərbi texnikadan ibarət böyük kervan görünüb. Kervanda Ural və Kamaz, UAZ Patriot, Kung, yanacaq daşıyan maşınlar və PAZ avtobusları görünüb deyə məlumatda bildirilib.